11 часов по московскому времени, а у нас уже кто-то устал. 34. Bir neçə gün əvvəl Rusiya mətbuatı Zaporojye vilayətinin Energadar şəhəri yaxınlığında 38 Ukraynalı desantçının öldürüldüyü barədə məlumat və görüntü yayıb. Lakin sonradan bunun qurama olduğu və Rus əskərlərinin Ukrayna desantçılarının giyimində yerə uzandığı, çəkiliş bitəndən sonra isə ayağa qalxdığı məlum olub. Sözü gedən çəkilişi təqdim edirik. Десант хуев. 38. Ну что, команда, подъем, просыпаемся. Ай, молодцы.